Salam hörmət və dəyərli kanal izləyicilərimiz. Xırdalanda 7 nömrəli məktəbin yaxınlığında 3 sotun içərisində 4 otaqlı həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Hal-hazırda olduğum evin həyətidir. Həyətində gördüyünüz bisetkası stol-stulda qalacaq. Evin çöldən görünüşü bu formadadır. Evin hər bir tərəfinə keçməyə yeri var. Burada həyətdə əlavə santar qovşağı var. Gül çiçəyi ağac əkmək üçün də həyətində yeri var. Gördüyünüz bax bu setkada stol-stulda qalacaq. Həyətində işıqlar da var ki, bu işıqlar da sensordur. Axşam vaxtı özü yanır. Ev 5 daş kürsülüdür, qoşa daşla tikilib. Burada həyətində əlavə belə bir kladovkası var. Ev tam təmirlidir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, evin haqqında tam ətraflı məlumat ala biləsiniz. Evin burada podvalı da var. Bağlı da göstərə bilməyəcəm. Evin digər hissəsinə keçidi burdandır. Qaz, su, işıq daimidir. Kombi xətti də çəkib, kombisi də var. Bura evin arxasıdır. Kombinin də yeri gördüyünüz kimi burdadır. Dostlar, bu arada əgər siz də evinizi, mülkünüzü, villanızı, bağ evinizi satmaq istəyirsinizsə, videonun altındakı nömrəyə də əlaqə saxlaya bilərsiniz. Evin çöldən görünüşü bu formadadır. Keçək indi evin içərisinə. Burada qonaq otağı yerləşir. Gördüyünüz bu twistin digər şkafda qalacaq. Bütün otaqlarda pəncərə düşür, işıqlı evdir. Bura mətbəxdir. Gördüyünüz bu mətbəx mebelində qalacaq. Keçək indi birinci yataq otağına. Bura uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Gördüyünüz bu mebeldə qalacaq. Bura ikinci yataq otağıdır. Dostlar, gördüyünüz kimi yataq otaqları da genişdir. Dostlar, evin qiyməti 73 min manatdır. Real alıcıya endirimdə olacaq. Burada 3-cü yataq otağı yerləşir. Hal-hazırda orada dərs keçilir deyə keçə bilmirəm. Burada isə santar qovşağı yerləşir ki, santar qovşağında bütün avadanlıqları var. Belə dostlar, bir daha təkrarlayım. Xırdalanda 7 nömrəli məktəbin yaxınlığında 3 sot torpağı olan 4 otaqlı həyət evimiz satışa çıxıb. Qaz, su, işıq daimidir. Kombi xətti çəkilib. Mətbəx mebeli, kombi, gördüyünüz bu TV stand, kondisioner və qeyd etdiyim kimi digər yataq otağındakı mebeldə qalacaq. Belə dostlar, evimizdən bu qədər. Kanala abunə olub bildirişlər tonunu açıq saxlayıb yeni mənzillərdən xəbərdar ola bilərsiniz. Videonu bəyənib öz fikrinizi rəy bölməsində yazıb bizi Instagram səhifəsindən izləməyi unutmayın.